Gününüz xeyirli, uğurlu olsun, dəyərli Kanal S izləyiciləri. Saat 11.15-i göstərirsə, bu deməkdir ki, ölkənin ən maraqlı, ən qaynar, ən dadlı, duzlu və ən bol, belə deyim, qalmaqallı açıqlamaları olan maqazinləşdirilmiş artıq mətbəx şousu nahara az qala artıq öz efir saatına start verdi. Odur ki, neydir? Siz əlbəttə ki, qablarınızı, qaşıqlarınızı, yeməyinizi kənara qoyursunuz, ekrana yaxın əyləşirsiniz. Çünki bu günləri burada bir vulkan partlayacaq. Vur çatdasını olacaq. Sona qədər izləsəz biləcəksiniz. Odur ki, biz başladıq, sizin isə gözünüz Kanal S-də olur. Bəli, dəyərli tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Deyildiyi kimi günümüz xeyirli, uğurlu, bərəkətli və ləzzətli, pozitiv olsun. Bəli. Əgər verilişin duzu, acısı, şirini varsa, mütləq şəkildə o biri ingredientlər də olmalıdır. Ona görə də artıq qonaqlarımızı dəvət edirik. Növbə gəldi, çatdı qonaqlarımızı təqdim etmək anına. Bugünkü qonaqlarımız mənə çox dəyərli və əziz insanlardır. Mən onlarla ilk dəfə də aparıcı olaraq bir efirdəyəm, amma dəfələrlə başqa efirlərdə olmuşam. Sevilən cütlüyüdürlər, sevilən ifaçıdırlar, illərlə bu səhnədədirlər, hətta biri uzun illərdir. Yəni, mən heç televiziyada yox idim, o televiziyada var idi, belə deyək. Dəyərli iki insan, dəyərli iki səs, Nurkan Lalə cütlüyü buyursunlar öz gözəl ifası ilə. Verilişimizin şah plovları gəlir, gəlsinlər! Kurban ol yoldan
gəlmisiniz. Sabahınız xeyir olsun. İfadan sonra məncə yaxşı olmamaq günah olar. Yox, güzel olacak. Niye ki? Çok, çok güzel olacak. Bugünkü efirde, yayında. Yemek olan yerde yani. Maşallah yani söhbət yemek varsa bugün keyifler toktur yani. Mütləq. Mutlaka. Deyirəm bu günləri yəqin çox dadlı bir yemək yiyəcəm. İnşallah. Verilişi başlayanda dediniz ki, duz, istiot filan. Mən də düşündüm ki, biz mən sarı kökəm, bu da zəfərandır. Yəni Nə demək birimiz zərdəçalız. Zərdəçal, birimiz də ki, bildimi bildim onu anladım. Nə deməkdir ki bu? Birimiz acız, birimiz tok muyuz? Yox, baharatları dedi də. Yəni ki, siz yeməyin acısısınız, şirinisiniz, duzsunuz. Biz də baharatları yox. Yemeğin tuzu, ben de yemeğin bideriyim de, anladın? Ümumiyyətlə, o evdədir, o evdədir. Bu verilişdə de siz veriliş yemeğin baharatlarısınız, belə deyək. İki elin, bir elin nesi var, iki elin sesi var. Sizdə maşallah, dörd əldir. Bugün... Düşünürük ki, bu dörd əldən yaxşı ortaya yemeklər çıxacaq. Çok güzel olacaktır. Başlayaq mı? Başlayaq. Ne hazırlayacaksınız? Bir deyin ve başlayın. Vallahi ben... Sen keçi de alırsan, ben de çayları süzürəm. Valla verilişimizi izləmişəm. Yani buradaki məhsullardan eləməliydi, nəzəri. Görürüm, burada düyü də qoymuşsunuz, hazır eləmişsiniz ki, yəqin verilişin vaxtına görə. Amma belə baxıram ki, deyəsən elə ancaq aş eləməli olacaq. Yox. Mən boşuna demədim ki, gəlir verilişin nəyi? Şah plovu. Siz plovu hazırlamalısınız. İnşallah güzel bir... Ümumiyyətlə, əlinizin duzu var, Lalə xanım. Onu nə bir vulkan bacarığınız nə qədərdir? Vulkan desin. Yəni, düz deyib, bəyənmir mənim pişirdiklərimi, bəyənmir. Əlinin tuzu da var. Nurkan bəy özü də özünün çox həvəsi var. Çox həvəsi var, bəli. Həvəskarlıyım mən, çox həvəsliyəm. Verilik başlamamışdan demişdi sözlərini ki, mən hazıram, sizin üçün gözəl bir tatlı bişirəm. İnşallah, güzəl. Yəni, şey fırsat olsun, zaman qalsa tatlı da bişiririm. Və o tatlını evdə bişirib gətirmək lazım. İşte, burada yazılır. Ağlınıza gəlmədi də. Gələcək sizlər, öylə bir sizə pasta gətirəcəm ki, pudingdən pasta, parmaqlarınızı yalarsınız. Tatlı demişkən, bəlkə. Hə, tatlı demişkən, mən burada bir məqamı istəyirəm, vurğu göstərim. Bizim keçən efirlərimizdə birisi Mavi Meyləzinə, onun həyat yoldaşı Nurlan bəy qonaq idi. Xəyalə üzlərinə vura-vura dedi ki, sən misin o günahkar? Üzlərinə vura-vura dedi ki, bəs siz verilişə niyə əl boş gəlirsiniz? Nəinki onlara? Hər gələn gedənə deyir. Bax, sizə gördünüz. Hamıya aiddir. Buyurun, hə, başlayın. Və sağ olsunlar, bizə baxın, belə makaronlar gətiriblər. Makaron. Çox sağ olsunlar. Bunu çəkin. Rəngarəng. Təşəkkürümüzü bildiririk. Bu çay mənədir. Və yanında, yanında. Aha. Türk kahlavası. Əslində performansı mən bugün... Gözləyirdik. Yəni, hə, bildim. Biz bir də yemək verilişinə gəliriz, zaten burada pişirəcəyik. Yəni, ona görə əlavə mağazadan filan da almadıq. Gecədən də düzü, yəni, kaş ki, bir şey pişirəydim, amma nəsə belə fikirləşdim ki, yəni, biz elə orada pişirməliydi ya. Yəni, nə eləyəcəyik, orada eləyəcəyikdi. Ona görə bu dəfə əli boş gəldik. Bu dəfə sizin günahınızı keçirik. Əlbəttə, biz zarafatda sizin gəlməyiniz belə kifayət edir bizə. Əlbəttə, biz bax bu şüniyyətlərdən sizin üçün də çayla içməyiniz üçün. İnanın ki, bunu zarafatçı demir. Bütün efir boyu bunu deyəcək. İndi mən sizə şüniyyətlərimizdən də təqdim edəcəm. Çayınızı içə-içə, işinizi görə-görə. Biz onda aş dəmləyirik də, hə? Necə bilirsiniz? Yəni, o qaynıyır deyəsən. Nədən aş deyirik, Lalə xanım? Su qoymuşsunuz, qaynatmışsınız. Düyü hazırdır, maşallah. Yəni, mənə bir iş qoymamışsınız. Bəli, hazır vəziyyət. Göyərti də var. Bəlkə biz səbzili aş eləyək. Ürəyiniz necə istəyir? Səbzili, yəni şüyüddü də. Şüyüd, keçmiş, göyərtili, ətli, belə bir şey. Olar, ona siz başlayın. Olar. Biz də yavaş-yavaş, mən buradan sizin şirniyyatları təqdim edəcəm. Evdun bəy, xayiş yerinə bərk suallar verməyin. Nə ola bilər yeməkdə biraz? Yemək tatsız. Bizim qonaqlarımız elə qonaqlar ki, onlar nə sualdan qorxandılar, nə istəyir? Bunu yandırdınız. Nə, belə deyək, işdən qorxandılar. Hər halda da biraz ehtiyatlı. Hə, mənə çox maraqlıdır. Nurka, mənə yemək atsaq deyək, çətin yemək olsaydı biraz... Deyərdim şeydir. Siz deyəndir, hə? Neçə vaxtı televiziya fəaliyyətiniz daha qabarıq oldu? Tamir mi? Qarışmışdı. Bəli, bilir. Müğənnirə yəyib ki, biraz qalmışdı ikinci planda. Çatdırmaq olmur da, ona görə məsəl var ki, iki qarpızı bir əldə tutmaq olmur. Yəni, onu atalar deyib. Başlayalım biz salataya. Siz başlayın. Buyurun, siz yerlərinizi alın. Yeni mövzusunda sizi tamaşaçılar, yəni...
aparıcı kimi efirdə görəcəklər, yoxsa müğənni kimi efirdə görəcəklər? Valla, daha yakında daha farklı görəcəklər insanlar. Məncə, mənim maraqlı. Nailə Nurkan cütlüyü, show biznesin bu dəqiqə yeganə cütlüyü sayılırsınız da. Yani, eyvallah. Ki, bəzi cütlülər var, duet ortağı olurlar, başlayırlar. Sonra bir müddət sonra iş birliği bitir. Çıxar, çıxar yüzündən, həmi? Bəli, bəli, bəli. Yəni, işlə bağlı, mövzu ilə, iş mövzusu ilə bağlı bir müddət birlikdə olurlar. Sonra təbii ki, aralarına yanaşılmazı olur. Ya o proyekt bitir, ayrılırlar. Siz ayrılmaz ikilisiniz. Çünki ən azından bir-birinizin deyim, ömür gün yollaşısınız. Doğrudur. Siz necə düşünürsünüz də? Yəni, sizin ikilidə, ikili fəaliyyətiniz daha uğurludur, çünki Lailə xanıma bu sual verirəm. Yoxsa Lailə xanım, elə solo fəaliyyət göstərsəydiniz, daha uğurlu olardı? Yoxdur deyə, yəni biz təkik. Bu cəhətdən yaxşıdır da ki, hələ ki konkurentimiz yoxdur. Hə, rəqib ola bilərdi, hə, rəqib... Olsa da onlarla bizim nə işimiz ola bilər? Amma yenə də... Yəni, sırf rəqibimiz yoxdur deyə də deyil, söz məsəl bunu... deyirəm. Nə deyim, hər halda onu tamaşaçılar görür də nə qədər uğurludur, amma həm ailə olub, həm sənətdə bir yerdə olmaq onun özü bir uğurdur. Nə yəni, qazanılırsa evə gəlir də bir ünvana gəlir. Rahat olur, nə bilim, onu... Yəni, bir sözlə bu daha rahatdır. Bilmirəm də, mən tək oxusaydım, Nurkan da tək oxusaydı nə qədər uğurlu olardı, onu bilmirəm. Və yaxud da ki, siz tək oxusaydınız, Nurlan deyirəm, üzr istəyirəm, Nurkan, sizin yaradıcı işlərinizi, prodüser kimi fəaliyyət göstərsəydiniz, necə olardı bəs? Nə bilim, yəni, bu, hər halda... Bu qədər uğurlu alınardı, yəni düşünürsünüz siz solo fəaliyyətiniz. Çünki bir ara başladınız da, mən bildiyim qədər siz solo fəaliyyətiniz. Hə, ailə qurmamışdan qabaq mən tək ifa eləyirdim. Bəli, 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 qrupdan ayrılıqdan sonra. Sonra, hə, ailə qurandan sonra artıq duet olduq. Təklif kimdən gəldi? Yəni, sizdən mi gəldi, Nurkan bəydən mi gəldi? Təklif, yox, valla, təklif... Təklif deyə, ayırdım bən. Təklif, yonu demir, duet oxumaq təklifi. Duet oxumağınızdan danışıram. Tamam işte. Şeron Rüstəm Zeynallıdan gəldi, o bizim qohumdur. Aha. Biz ondan görüşdük. Bir mahnısı var idi, Nurkanın yazdığı bu, aman aman, ilk bizim debüt mahnımız. Dedim, Rüstəm, gəl görüşək, bir mahnı var, mən sənə onu eşitdirim, yəni bir qulaq as, dinləyəm. Bəs mən o mahnı ilə başlamaq istəyirəm. Biz də onda... Aa, dedi, sən yanlış yapıyorsun, yanlış yoldasınız sən. Hə, biz onda hani kocan, dedi? Yeni ailə qurmuşduq, kimiz bir yerdə getdik görüşə. Biz ailə qurmuşduq və düşünürdük ki, Nurkan da təklif ailəsi, mən də təklif ailəyim o niyyətlə. Mahnını seçdim, getdik Rüstəmlə, salamlayıram buradan onu. Rüstəmlə görüşəndə, Rüstəm qulaq asdı mahnıya, dedi ki, sən niyə tək oxuyursan ki, siz elə duet oxuyun, onsuz da ailəsiz. Yəni, o daha uğurlu olar, yoxdur. Show biznesə elə bir duet yoxdur. Hə, duet. Şimdi bir şey deyəcəm. Mutfakta yemək yaparkən temiz yapmayı seviyorum ben. Aslında her şeyi yığıştırmayı seviyorum. O yaxşı. Tertemiz olsun. Bizde hanım ifaçılar olub ki, qonaqlar olub ki, bu mətbəxi elə günə qoyublar. Yok, yok, yok. Ben o öyle şeyi tahammül edip... Muharibə baş verib bu mətbəxtə elə bilir. Ne lazım Nurkan denen biz sənə verir. Şey, silmeye el, o var deyin, rulo. Yenisini də verə bilərik. Hə, yenisi olsa, güzəl olur. Mən əti xırda-xırda doğrayacağım ki, tez pişsin. Yaxşı yersiniz. Deməli, siz əti xırda-xırda doğrayırsınız. Soğanı doğradım, düyünü attım orada, su qaynamışsın. Dəmlənsin, belə deyək. Nurkan da almanın qabıqlarını soydu. Anıqatsan bu gedişlə çox gecə olacaq, çatdırmayacaqsın. Ben Master Şefə katılan adamım. Aha, doğruda. Bu ilk dəfə... Ya demək istərdim ama... İşte... Olmur, olmur. Anladıq. Yəni, arzusundadır ama. Yəni, həvəsi vardı ya. Niyə də yox? Üstəlik, qatıla bilərdi. Bəli, yani, bir də gördünüz, efirdə baxa-baxa görəcəksiniz ki, Nurkan çıxdı oradan. Aha, demək planda var. Ola bilər. Master Chef-dən danışmışkən çox maraqlıdır. Nurkan özü də Türkiyə vətəndaşıdır da, belə deyək. Nə əcəb siz ikili şəkildə bu O Ses Türkiyəyə qatılmaq? Valla, oraya... Elton, sən valla siyahda... Yəni, axırdan 5-cisən o sualı verir. Artıq gör nə qədər bu sualı verir. Bu sualı veriblər. Sadəcə, nə bilim, yəni, ailə qurandan sonra o illərdə elə burada başladı kariyeranı, yəni zaman getdi, uşaqlar, yəni baş qarışdı. Ona görə indi belə bir ora gedib sıfırdan yenə başlamaq və istər-istəməz bir az daha... Elnur kazandı, çox... şampiyon oldu, doğru mu? Bəli. Nə oldu? Amma iş orasında Elnur tənbəldi də. Onu istifadə edə bilmədi. İstifadə edə bilmədi. O özü də vurgulur ki, məndə biraz tənbəllik var. Düzdür, keçən efirlərimdə başqa bir açıqlama verdi. Dedi ki, sponsorlar
bu lazımdır. Ama özü də qeyd etdi ki, mən tənbəlim. Suallarımız və söhbətimiz davam edəcək, amma bu məqamda... Əlbəttə ki, kanal işdə reklam vaxtıdır. Gözünüz bizdə olsun. Bizim reklamlarımız da maraqlıdır. Ona görə sona qədər bizi izləyir. Reklamlar. Və reklamlar bitdi. Mən nəyi soruşmaq istəyirəm sizdən? Deməli, bu yaxınlarda, ümumiyyətcə, birinci sual keçməzdən öncə başqa bir sual verəcəm. Bayraxan, giriş edirsin. Hə, giriş edirəm də, suyu mən dağdan gətirənlərdənəm. Azərbaycan şov biznesinin bilirsiniz bir dönəmi var idi ki, çox qızğın, çox belə rəqabət dolu bir dönəmi idi. Söhbət 2000-2010-cu illər arasından gedir və sizin də qrupda fəaliyyət göstərdiyiniz zamanlar. Sizə uyğun deyirəm də, o dövrdə sizinlə yanaşı qruplar, bir neçə qrup var idi. Sharon qrupu olsun, Embrazes olsun və bir neçə qrup. İndi amma ümumiyyəcə qrup anlayışı bizə yox səviyyəsindədir. Nə baş verir? Niyə qruplar əvvəlki kimi təlabatlı deyil və ya populyar deyil? Ümumiyyətlə, niyə şov biznesdə hal-hazırda qrup sayəsində durğunluqdur? Qız qrupları ümumiyyətlə, bunu hamı bilirdi. Yəni, qız qrupunu uzun müddət eyni sastavla, eyni heyətlə davam elətdirmək çətindir. İstərsəməz, ailə quranı olur, tək oxumaq istəyəni olur filan. Oğlanlara da həmçinin aiddir, amma məsələn, indiki qruplar var fəaliyyətdə olan, deyək ki, daha çox toylarda filan. Hamısı demək olar ki, ailəlidir. Sadəcə, qrup halında toyda ifa eləyirlər, idarə eləyirlər. Sadəcə, o Backstreet Boys deyim, indi o vaxtda Embrazers daha biraz çox biraz o sindəydi də. Daha çox pop üslubunda olan qruplar nədənsə yaranmadı. Elə o vaxtda Embrazers oldu, sonra biraz daha fərqli Sharon oldu. İndi də ona oxşar qruplar gedir. Hamısı eyni, hamısı inciməsinlər, hamısı kostyumda, hamısı daha sırf toyda ifa eləmək üçün. Fərqli də eləmirlər. Bir dənə də qrup var idi o vaxtda. Bu Seyran gilin olan qrupu yadımda deyil. Yox, Seyran gilin. Bildim, 4 nəfər. Next qrupu, bəli. Onlar da çox yaxşı, maraqlı idi. Elə oradan oğlan deyilsən. Seyran çıxdı, Fərid çıxdı. Türk Vision. Hə, çox istedadlı uşaqlar oldu. Amma o qrupları yenə də uzun müddət idarə eləmək biraz çətin olur. Bəli. Bəlkə də prodüsordan da asıldı. Önceliklə, qrupda... Birinci o şey giriyor, başta grupta birlik olacak, o da başlıktan geliyor birliği, birbirine sevdirmeli. Ama öyle gruplar görmüşüm ki, sırf grupu tutabilmek için birbirine düşman ettiriyor içerideki okuyanları. Bak. Yani bu rehberlikten söhbət gidiyor. Tabii ben açıkça söylüyorum ama bir tane bir şey var. Mesela geçen şeyle konuştuk biz, dedik bir arkadaş vardı ki mesela şeyleri getireceğiz biz, o konser falan, MF grupunu. Onlar diyor ki 2 yıldır ara verdik turnelere. Neden? Çünkü diyor bizim 3. solistimiz hastadır. Onsuz biz hiçbir parasında biz değiliz. Ama neçe illerde istemiyoruz. Bakın dağılmadı o MF grupu. Sırf hastadır diye diyor ki turneleri iptal ettik. Arkadaşımızdan önemli değil konserler. Böyle bir grup yoktur. Destek edilir. Yoktur yani böyle grup. Ha, grup şeklinde tabii burada kaç tane grup var dağıldı bütün. Darmadağın oldu. Yolları maddiyat yeri ki, rəhbərlik etmiyor. Üzvləri dəyişdirmək olur. Yəni, iş geçsin deyə üzvü dəyişmək olur, amma tamaşaçı artıq gözü o alışdığı, gözü öyrəşdiyi heyətdən artıq soyuyur. Biliyor musunuz ne? Mağazaya benziyor ya. Vitri ne kadar güzel olursa o kadar müştəri gelir. Və davamlı məhsul olarsa. Tabii ki de. Yani o yüzden şey değil. Bu sual verməkdə bir məqsədim var. Yəni, nə üçün soruşdum? Çünki bizim şov biznesimiz artıq düzgün vurguladınız. Bax, dedinizdə qrubdakı qruplar daha çox toy bazarına işləyirlər də. Deyək ki, səhnə üçün can atmırlar. Düzdə efirlərə çıxırlar. Deyək ki, 5 mahnısı varsa, biri bəstəkar mahnısıdır. Onları da qınamalı deyil də, sözü də kəsirəm. Yəni, nə qədər bəstəkar mahnıları ifa eləsələr də, yəni, qazanc olaraq yenə də qazancıları toydandır deyək, məcburən bu toy mahnılarını ifa eləməlidirlər. Amma bir məsələ var da, bax, siz də o vaxt kristal qrupu olaraq toylara gedirdiniz, məclislərə gedirdiniz, amma... Yeri gəlmişkən, özür istəyirəm, şəxsən mən toyumda iştirak edirəm. Aaa, nə gözəl. Görürsən, ona görə... Belə bir açıqlama. Kristal qrupu ilə bəli. Kristal qrupu, yox, deyəcəm ki, ailə... Bəli, ailə. Var da, yəni, davam edir. Ona görə, bax, davamımızı, bax, sənə. Davamlıdır. Ailə, ayaqlı olub da. Bəli, bəli. İndi ora gəlsəydi...
Görür hər kimsə. Bir də görürsün məni mağazada ya küçədə tuturlar, tanış, yəni tanıyırlar deyə. Hə, salamlayırlar. Siz bizim toyda ifa eləmişsiniz filan yerdə. Bir də mənə gözəl. Həm nərəfələr çox populyardır. Təbii, təbii. Həm düzdür, sizdən başqa mən bildiyim qədər bir qızlardan ibarət bir qrup da var idi da, səhv etmirəmsə. Başa bəla var idi o vaxt. Onlar da tam belə şey. Amma sizin qədər tanınmadılar da onlar. Onlar dağıldılar, çox yaxşı gedirdilər, amma dağıldılar, sonra yəni elə at çıxarda bilmədilər. Hə, itdilər hələsi bir tərəfə. Və belə deyim, bəs siz ən azı bir 10 il o qrupda fəaliyyət göstərdinizlə, düzdür mü? Ən azı elə 10 il düz oldu. 10 il oldu, düzdür. Yubileyim oldu, çıxdım qrupdan ayrıldım. Yubileyi qeyd etdiniz. Çox düşərli olub. O 10 illik yubiley ərzində siz nə yığdınız, nə qazandınız, arxaya nə atdınız? Beni kazandı. O heç. Ben de başka hiçbir kazanmadım. Bir maddiyat atsın ben, ne kazandınız? Valla. Evden bir maşın. Sırf maddiyatı soruşun. Miami'de bir tane ev. Dayan da gözle bir sabırlı ol kardeş. Sen açık, açıklayın mı bütün? Ne varsa desene, hangi yerde evlerimiz var, arabalar falan. Her şeyi açıklayın. Yok yani qətiyyən. Bizim kazancımız ancak böyle gündelik öz giyimimize, öz ne bileyim böyle. Yəni, xərclərimizə gedirdi. Yəni, arxaya atan atdı, evini aldı, maşını aldı filan-filan. Atan atdı. Yəni, siz onu açıqlamanı vermişdiniz efirlərin birində. Mən o haqda... Sən böyle bir aparıcı deyil, bozuldu onu sənə. Mən zəmanə pozdur. Nə oldu sənə? Zəmanə pozdur. Qalma-qal eləm. Yox, qalma-qal üçün demirəm. Mən belə bir şey deyim də, Elton. Deməli, bütün jurnalistlər də bilir, sən də bilirsən, hətta tamaşaçılar da bilir ki, biz həmişə qalmaqaldan uzaq olmuşuq. Əslində, istəsəkdi, çox böyük qalmaqallar eləyərdik vaxtında, amma heç kimdən ediləcək qalmaqalla bizə o reklam lazım deyil ki, kiminsə adından istifadə eləyək, ona nəsə söz deyək, kiməsə nəsə sözümüz olsa belə, ya onu zəng vurub özünə deyəcək, ya da əgər o insan danışılmağa layiq deyilsə, o haqda heç danışmayacaq. Yəni, bu xarakterdəyik, Nurkan da, mən də. Bizə maraqlı olmayan insan haqqında heç vaxt danışmarıq. Və ya hətta bizə kimsə nəsə çıxıb söz atsa belə, onun bəlkə cavabını da verməliyik. O yola getməliyik də, yəni ki, bildiniz necə? Səviyyənizi ora salmırsınız. İstəmirik, hə, yəni ki, indi də bax, belə suallar verirsiniz məcburən, mən hansı cavabı verirəm, amma onu sırf qalmağa olsun deyə kəndisi üçün şey yapıram. Bizim keçən efirlərimizin birində 10 il sizin üzərinizdə indi bilməm nə dərəcdə zəhmət, amma zəhmət çəkib də indi deyir. Çəkib, çəkib, əlbəttə çəkib. İmam üçün ağlayanı, Yezi üçün də gələk ağlayasın bir dəfə. Mədinə xan bizdə qonaq idi. O da sağ olsun, bir İlhamə Quliyeva ədası ilə gəlmişdi bizim efirimizdə, bilməm nə məsələdir. Biraz da digər bir... İlhamə Quliyeva ruhu var idi onun bədənində, bəli. Yəni, bilmirəm. Yaman gülürsünüz, ha. Əlimi heç nəyə vurmuram. Mən gözlürüm ki, o yemək, çünki özü axı çörək bişirir, kalbası hazırlayır. Yəni, bacarlı xanımdır. Ha, yox, mən heç nələmirəm. Açıq, mən şoka düşdüm. Eləmədi də. Eləmədi də, hə. İlhamə buraya bəyəməz. Şoka salmaq istəyirdi, sadəcə qalmaqa olsun, nəsə maraqlı bir mövzu olsun deyə ona görə. Nə oldu, sonun oldu onun? Sonuna gəlirik. Mən, deməli, suallar verdim, fərqli-fərqli və elə sizin o Zümrüt xanımın efirində açıqladığınız o mövzu 10 il işlədik birilərinin cibinə, yəni biz sadəcə əziyyət çəkdik. Yəni onu mən yox ha, bütün qızlar, indi qızlar prosto sadəcə ortalıqda yoxdur, digər qızlar. Amma hansı qızı dindirsəz, ondan intervüsünü alsaz, həmin sözü deyəcək, mən durub, yəni sırf qalmaqal üçün mən bu sözləri işlətmirəm və qalmaqal istəsəydim, mən bu 10 ildə, biz 11 ildə ailəliyik. 10 ildə mən çoxdan bu qalmaqaları eləyərdim. Hə, yəni çox şey demək olardı, mən heç bir şey demirəm, bundan sonra da demərəm. Sadəcə, ümumiyyətlə, o insan haqqında yenə də deyirəm, danışmaq istəmirəm. Yəni, mənə maraqlı deyil, əgər o nəsə açıqlama versə belə... O açıqlama versə belə, yəni o özü üçün versin, mən də indiyə qədər necə olmuşam, bundan sonra da dəyişməz olaraq qalacağım. İndi iş orasındadır ki, deyir təsir əksin. Valla, qadın olmasaydı. İnsan var dəyişmək istəyir, biraz daha belə dəyişir, biraz özünü yuxardan aşağı filan elə bilir ki, mən necə varam eləyəm, bundan sonra da bir 10 il, 15 il sonra ömrümüz olsa dəyişilməyəcəm. Allah ömür versin inşallah. Valla, edəbim olmayaydı, tərbiyəm olmayaydı, qadın olmayaydı var ya, bir kəlimə söylərdim ki, bitər gedir, o bizim haqqımızda çox kötü şeylər konuşdu, amma onun haqqında heç bir yerdə bir şey demədik. Asla da deməyiz. Yəni, elə sözlər bizim haqqımızda kulağımıza geliyor ki, ya deyirəm ki, Allah havalət.
Aha, okay, kadın yani. Olmasaydı var ya, oho, çoxdan işi bitirmiş. Yəni, mən sizin bu açıqlamanızı hələ hiç deməmişdim, ha. Sadəcə sizin bir adınızı çəkdim ki, sizin ex qrupunuzdan, yəni qrupunuzun ex üzvlərindən olan Lalə xanım sizinlə bağlı cümləni gətirirdim, elə bir reaksiya verdi ki, mən elə bildim ki, Mədinə xanımı çox böyük bir şəkildə təhqir eləmişəm. Özündən çıxdı, ha, demək ki, güzel, əsəbləşdi. Yox, zamanında biz güzel ona cavabını vermişiz ki, iyidir, böyle tədbirli olsun bizə qarşı. Əvvəl qayıtdı bu suala stop. Mən o haqda danışmaq istəmirəm, o adı eşitmək istəmirəm. Şundan qabaq mən demişəm də, yəni o adı eşitmək istəmirəm. O da yəqin ona reaksiya ki, yəni mən də eşitmək istəmirəm, nə gözəl. Siz indi belə çıxır ki, siz elə deməsəydiniz, onda o da elə reaksiya verməyəcəkdi. Valla bilmirəm, yəni onu hər halda ki, yer bu yerə gəlib çıxıb. Bizim bir neçə konfliktimiz olub, o səhnə arxası, pərdə arxası. Və 10 il mən qrupda olmuşam, 10 il bir yerdə çörək yemişik, 10 il çox yaxın olub və o xanım mənim ailəmi çox yaxşı tanıyırdı, çox yaxın tanıyırdı, mən 10 il qrupda olmuşam. Amma mən ailə qurandan sonra elə sözlər danışdı ki mənim haqqımda. O qadına, heç bir qadına mən, o yaxışmaz. O çox yadındadır, mən ona özünə də demişəm, yəni konfliktimiz olanda. Mən qrupda olanda, bizim qrupda bilirsiniz, çox uşaqlar, qızlar dəyişildi. Bəli, gəl-get oldu. Belə deyəsən, bir dənə çox, qalan sizin olduğunuzu daimi. 10 il mən qaldım deyə daha çox yadda qalan oldum. Mən bir dəfə maşında biz gedəndə, qızlar da arxadaydı, xanım başladı bir çıxan qız haqqında danışmağa. O da çıxdı, belə oldu, filan oldu, filan oldu. Dedim ki, görürsən, mən çıxandan sonra mənim də haqqımda belə danışacaqsınız. İroniya ilə gülə-gülə dedim. Yəni, elə dedim ki, yəni, mən də 10 il buradayam da, yəni, mən 10 il yaxşıyamsa, görürsən, məndən çıxandan sonra da məndən belə bir zarafatla dedim, aa, yox, sənlə niyə filan? Və mən çıxdım. Bizim toyumuz oldu, toyda iştirak elədi, yəni mən hörmətlə onu toya çağırdım. Çox məqamlar oldu orada, o uzun söhbətlərdi, heç onlardan danışmaq da istəmirəm, iyrəncli idi. Toy ərəfəsində filan, yəni çox məqamlar oldu. Biz ailə qurduq, münasibətimiz də yaxşı idi. Sonra elə-elə də oldu. Yəni, mən çıxandan sonra da, həmin qaydada, yəni çıxanlar hamısı pis olurdu. Qalanda, yanında olan da yaxşı olur, çıxan kimi pis olur. Mən də pis oldum və çox oradan-buradan söz eşitdim. Sənin haqqında belə deyilir, belə deyilir, yəni ünvanlı. Və zəng vurdum bir gün, dedim ki, mənim haqqımda niyə bu sözləri, yəni olmayan şeyləri danışırsınız da? Dedik ki, yox, mən danışmamışam filan, boynuna da almadı. Biz oyunla soxmaq istiyordular da, girmədik də, yəni açıqcaq. Bir çox sözlərimiz oldu. İndi də mən həmin insanı görəndə belə yanından keçirəm, salam da vermirəm. Yəni, hörmət, insanlıq, dostluq, o çox böyük bir xəzinədir də insan üçün. Doğru. Və əgər sən münasibəti elə yerə gətirirsən ki, sənin yanından hansısa bir tanışım mı deyim, yaxınım mı deyim, bir yerdə çörək kəsdiyim bir adam mı deyim. Yəni, mən pislik eləməmişəm. Yanından keçirsə və sənə salam vermirsə, hər halda o məndə bəlkə də günah görür, səhv görür. Amma bir şey də var da, əgər bir insan bir dükkan açıyorsa, bir iş kuruyorsa məsələ, yanında işçi olmalıdır. Tək başına doğru mu? İdarə edəməz. Amma onu da unutmasın ki, bunların üzərində kazanır. Yəni, o qədər dəstəyə, o qədər o illərdə... Tək başına o yapmadı, 50-50 etdilər bu. Yəni, tək mən yox, ikinci yayındır, onun haqqında konuşuruz, həmi? İkinci yayındır. Burada yüzümüz xanım. Danışmadı heç. İkinci efirdir. Heç ümumiyyətlə işimiz yoxdur onlarla. Qalma-qalma heç bir şeyə. Yox, oldu keçdi də, oldu keçdi. Yəni, həyatdır, hər insanın başına hər şey gəlir. Hər şey gələ bilir. İnsan yaxınlarını, dostlarını ələkdən keçir də keçir. Ələkdən keçənlər axıra qədər qalır. Mənim, məsələn, iki yaxın rəfiqəm var, illərdir uşaqlıqdan. Yəni, yeni mən dostluqlar qurmağı xoşlamıram. Ələkdən keçənlər uzun ömürlər qalır. Yəni, dostluq, yaxşı münasibət. Ümumiyyətlə, o da bir xəzinədir də, belə deyək. Çox maraqlıdır ki, qrupun aurasının anda nəyinləndi, elə Mədinə xanım da eyni söz demişdi ki, mənim ətrafımda elə dostum yoxdur,
bir xanımla təzə-təzə dostluq eləməyə başlamışam. Bəli, bəli. Heç çox maraqlıdır. Bu qrupdan sizə verilən belə deyim də. Yox, yox, o xasiyyətim olar, mənim öz xasiyyətimdir. Bunun altını söndürək, yəqin ki bu pişdi. Biraz göyərtisi az oldu, amma da yəni niyə göyərtiniz orada var da kifayət qədər istifadə edin də? Yox, o petruşka da o getməz buna görə cəfəri. Bu məqamda televiziyanın ən şirin məqamı reklamların məqamı. Ən şirin məqamı gəlsin. Gəlin reklamlara ayrılaq. Sonra söhbətimiz qaynar-qaynar davam edəcək. Bəli, əziz tamaşaçılar, gördüyünüz kimi reklamdan geri qayıtdıq. Söhbətimiz qaldığı yerdə davam edir. Sadəcə olaraq mən qonaqlarımıza biraz düzəliş edim ki, biz qalmaqal yaratmırıq. Sadəcə olaraq biz qonaqları əvvəlcə sosial şəbəkə üzərindən deyirik ki, qonaqlarımız plankəslərdir. Onlarla bağlı suallarınız varsa ünvanlayın, biz də onları ünvanlayaq. Demək ki, burada qaranlıq məqamlar var ki, onlara aydın olmayan. Biz istəyirik ki, buna aydınlıq gətirək. Ona görə biz qalmaqal bizlik deyil. Və biz həm də ki, bu söhbət bizim efirimizdə olmuşdu. Ona görə sadəcə insan gərək dostluq eləyə bilsin. Dostluğu bacarsın. Uzun ömürlü dostluqlar insanın bir xasiyyətini göstərir də ortalığa ki, yəni bu münasibət saxlaya bilirsə, etibarlıdırsa, demək ki, uzun ömürlü neçə illik dostları var. O bir söz var, deyir, pul qazanmaq asandı, insan qazanmaq çətindir məsələsi. Sizinlə neçə ildir tanışıq? 5 il var da azı. Hər halda olar. 5-6 il var. Sən bu boydaydın, səni tanıyanda. Hə, yaxşı ağ eləmə, qələkdəydin. Düşmançılığınız olub mu 10 ildə həmin qrupda olduğunuza görə? Bax, bu günləri oturanda fikirləşirsiniz. İndi ki, ağlımla düşünürəm ki, mən gerək kaş ki, biraz daha tez qrupdan çıxaydım. Yəni, o 10 ili gözləməzdim. Hə, solo fəaliyyəti var. Sadəcə mən səhv elədim. Yəni, sadiq oldum, daha üzü yola oldum. Dəstək oldum. Ona görə, yəni, biraz ona görə peşmançılığım var. Bizim bir rubrikamız var. Deyirlər ki, rubrikası. Hər ikiniz haqqında deyilənləri biz araşdırmışıq. İndi siz deyəcəksiniz, bunlar səhvdir, bunlar düzdür. Mənə maraqlı olar. Səhvdir, nəyə görə səhvdir, düzdür? Düzdür, düzdür, artıq düzdür. Evtun aldı sazı, görək nə deyir. İncə Nurkan haqqına başlayır. Deyir. Deyirlər ki, Nurkan həddən artıq vasfasıdır, təmizkardır. Kim bugün də bunu buradan görür əslində. Göz qabağında o sualı geri. Deyirlər ki, Nurkan sözünün üstünə söz deyilməyi xoşlamır. Anında cavab verir. Onu mən cavab verim. Elədir. Elə sizdən soruşuram da. Elədir. Bir dəfə dedim ki, evdə ki, çıxan defillərdə beni kötüləmə. Niyə kötüləm? Olanı deyirəm də. Bu arada aşımızı da dəmləyirik. Çox gözəl də düyülər dəndən qalır. Sonra nə demişlər? Deyirlər ki, Nurkan biraz deyingəndir. Yanlış şeyə deyinirim mən. Haqsızlığı sevməm. Adalətsizliyi nefret edəlim. Doğrudur. Laira xan, bu deyingənliklə necə başa çıxırsınız? Mən onu da deyinə bilirim. Başqa heç bir şey yox. Amma sinirliyim. Biraz yorulur. Amma elə sabırlıyım ki, yerində. Ooo, de, sor onu. Oradan Laira xanım belirlər. Yəni bu... Tad bunun əlindən. Səbir ümumiyyətlə yaxşı şeydir. Sadəcə Nurkan səbirsizdir. Yəni o da bir xasiyyətindən gəlir. Yerinə görə sabırlıyım da. Bəlkə bürcündən mi gəlir? Ona görə biraz belə səbirsizliyi var. Yaxınlar hamı bilir. Ona görə də ona görə özlərini şeyləyirlər. Ona görə hərəkət edirəm. Sabırlıyım. Deyirlər ki, Nurkan Laira cütlüyündə dominant tərəf Nurkandır. Bir çox ailələrdə hər halda kişi daha çox... Mən biliyorum, sən kimdən aldın bunları sözlərsən. Deyim mi mən sənə? Kimdən almışsan? Kimdən? Onu ben, onu tutacağım ben. Beğenmedim. Son məlumat deyirlər ki, Nurkan biraz dağınıqdır. O nə? Dağınıq? Fasfası neydir, dağınıqdır? Yox, dağınıqdır, yəni iş görən, evdə... Deyək ki, paltarını çıxardanda. Yox, qətiyyən, yox. Çox səliqəli, məndən çox səliqəlidir. Yəni, siz indi o sual verirsiniz, mən də açıqlamasını verim ki, məndən daha çox səliqəlidir. Mən evə girdim mi, çocuklar da elə bilir, üstünü aç, əlləri öncə yu, üstünü aç, əlləri yıka, otur. Bir tənə bir şey əgə atılı, orada çorab olsun, qeym olsun, derim, gözünüzü çıxardarım. Gözünüzü çıxardarım. Yeri yerinə qoyun, hər şeyi. Qalqdım yorqanını topla, hər şey. Elə şeylərdə deyil yəni, mən. Sabah benim başıma vuracaqlar. Tərliklər belə yan-bayan durmalıdır. Hə, simmetriya. Hə, mütləq. Simmetriya. Elton xəstəliyim. Bəli, mənim simmetriya xəstəliyim var. Bu artıq xəstəlik səviyyəsindədir, məndə. Yaxşı şeydir, yəni yaxşı şeydəsin. Özündən asılı deyil, bazen özündən nefret edirəm. Hə, amma, nə edim?
O o göz nizamı var da. Şeydi de. Göz nizamı. Göz gözəlliyi sevir deyə hər yerdə istir düzlüyü olsun. Pərdələr düzgün olacaq. Divan üstündə yastıqlar düzgün olacaq. Aha. Oturacaklar düzgün duracak. Pult yerində olacaq, masada örtü temiz olacaq. Siz onu evde yaşamışsınız robot kimi, belə-belə gəzirsiniz. Orada yok, yok, yok. O kadar değil ama... Çünkü ben... Deyirlər ki, misafir gəlir, evi topla. Misafir için toplamıyorum ben, özüm için topluyorum. Yani geçirin... O düzgün değil onu demek. Lale Hanım'a. Bir de Lale Hanım'dan bağlı ne deyirlər? Ay vay. Deyirlər ki, Lale Hanım biraz tembeldi. Keyfinə düşəndə iş görəndi. O şeyler var ki, nastrenim yani... Əhval ruhum olmayan da biraz... Eləmirəm, yani bilmirəm ki nə xasiyyətdir də bu da. Düz məlumat. Düzdür. Baxır nəyi də, yani bir bəzi şeylər biraz var. Əhli sonra da eləsəm yani, olar. Əhli kefsiz də yani ki. Ola bilərəm. Deyirlər ki Lalə xanım belə deyək də qaynanasından biraz çəkinəndir. Nə? Çəkinən yox, hörmət eləyirəm. Çəkin əslində bəlkə də çəkinmək yaxşı şeydir. Qorxan yox, niyə qorxum? Münasibətimiz çox yaxşıdır. Yox, o... yəni bu sualı mən hardan yəni, özünüzdən yazmışsınız. Elə bir şey yoxdur, çəkin. Bizə gəlib çatıb bu məlumatı. Yox, yox, elə bir şey yoxdur. Siz yanlışsa deyin yanlışdır. Yanlışdır. Yanlış, yanlış. Mən deyirəm, münasibətimiz çox yaxşıdır. Hə, münasibətimiz yaxşıdır. Buradan da salamlayıram izləsə. Belə. Ve növbəti sual, deyirlər ki, Lalə xanım çok kaprizlidir. Kaprizli ya ama Nurkan. Yok, ne de kapriz? Mesela. Yok, kaprizli değilim. Yemekte mi? Kaprizlidir biraz Nurkan'a göre. Yemekte mi? Yok, yemekte de kaprizli değilim. Ben sadece her evde yemerim. Her kaprizli. Yani biraz. O yemekte mi? Yok, onu söyleyeyim. Yemekte mi kaprizlik? Ne de? Yoksa hayatta mı umumiyyətli? Kaprizim yani, ama belə kapriz, çok değil. Kapriz. Her evde yemek yemirsiniz de. Hə, yani yiyebilmirəm de. Tanımadığım adamın mesela yemeğini yemərəm. Çay içerəm uzaq başı. Belə. Ama yemeğini yemərəm. Yox, burada rahat yiyeceğim mesela. Özüm pişirmişim. Yemeğimizde vəziyyət nə yerdədir? Nəyi yiyecekler? Aşımız dəmlənir. Səbzimiz də hazırdır. Biraz ötən kimi oldu yağlı. Ama mən belə qızarmış xoşlayıram. Burada kamera yaxından göstərə bilsə. Siz tavanı biraz... Hə, bir dəqiqə. Meyilli tutun, mayılı tutun. Kameralarımız onu yaxşıca göstərə bilsin. Ha, belə qəşəng qızarıb. Aha. Biraz göyərti çox olsaydı yaxşı olardı, amma yenə də dadı yaxşı belə olacaq. Belə keçinmək olar. Son günlərdə bilirsiniz də, bəzi xəbərlər var, gündəmi zəbt eləyib. Mən sizin fikriniz maraqlıdır. Biri elə bax, bu Avroviziya məsələsi. Yəqin bilirsiniz. Cavanşir Məmmədov çıxdı efirlərin birində. O zaman sual verdi. O da dedi ki, Mərdi Mərdani ki, bəli, mən Avroviziyaya getməyə iddialıyam. Tək yoxdur amma. Yəni ki, heyətlə məndən əlavə fərqli-fərqli insanlar, 4-5 nəfər insanlar Avroviziyaya getməyi istəyirəm, o potensialı özümə görürəm. Siz necə düşünürsünüz? Cavanşir Məmmədov belə bir şey deyim də. Eurovizyona getsə, Avroviziyaya getsə. Birincisi Cavanşir müəllimin öz fikridir, nə yaxşı ki, onu səmimi belə etiraf edir. Mən inanmıram ki, o sırf qalmaqal olsun, nəsə bir söz olsun deyə onu deyib. O adam hər halda o mənada deyib gitməyi. Ki, yəni nədən də olmasın, mən gedərəm yanımda maraqlı bir heyətlə və çox da bəlkə də maraqlı, fərqli olar. Sadəcə mahnı seçimi orada önəmli ola bilər ki, nə kimi mahnı Cavanşir müəllim ifa eləyə bilər ki, o Eurovizyada qəbul olunsun. Bu məqam var. Amma yəni nədən də olmasın, yəni maraqlı bir şey fikirləşmək olar. Sırf yəni eyni standartlardan çıxmaq üçün belə. Amma bir tərəfdən də belə bir şey deyim ki, ola bilər, nədən də olmasın. Yəni bu sırf Cavanşir Məmmədova hörmətsizlik olmasın deyə demirəm. Azərbaycandan həmişə gənclər gedib, amma digər ölkələrdən mən görmüşəm. Ukraynadan. Əvvəlki ölkələrdə də çox yaşlı bir insanlar gəlib, maraqlı bir şey eləyiblər. Baxır onu təqdimatına. Əgər Cavanşir bəyə qaldığında, ben adamı belə şəxsən belə tanımıyorum ben. Belə keçən dəfə selamım da olmamışdır. Kötülüyünü görməmişim, iyiliyi görmüşüm. Amma belə bana kas, əgər sən açıq o zaman ben belə toparlayayım bu konuyu. Benim istediğim Zülfiye Hanım'ı görmek isterdim mesela. Xan babaya. Eğer tabii gitmek isterse. Ben demek ki aşık Zülfiye'nin değilsin. Yok, yok. Zülfiye Hanım'ı, Cavanşir Bey'dense Zülfiye Hanım'ı görmek isterdim yani. Ben Cavanşir Bey'e kötü bir şey demiyorum. Kadın taraftan
Yəni şimdi rejim deyil, şimdi deyil. Amma yenə də, hə. Amma yenə də gənclərimiz həddindən artıq çoxdur. Çox fərqli istedadlı gənclərimiz var. Onlardan seçilsə də əgər yaşlı kateqoriyasına qaldığında. Yəni bizim deməyimizdən deyil, nümayəndələr bilir, seçəcəklər. Yəqin ki daha bir istedadlı inşallah. Delegasiya özü qiymət verəcək. Bu sonuncu Eurovision müsabiqəsinə nadir getmişdi. Nadir çox istedadlı oğlandı. Çox bəyəndim. Yəni onun əvvəlki Səs Azərbaycanda da olan ifalarına baxdım. Bir şey eksikdir o Eurovision'da. Sanki son illər ümumiyyətlə bir şey eksikdir Azərbaycan Eurovision'da. Elə bir ki müəllimlər, hocalar ümumi Avroviziyada bir şey eksikdir. Dəyişilib, fərqli bir maraqsız mı oldu? Sanki elə bir mahnılara yer yoxdur artıq. Yəni mahnıları seçmirlər. 5 il bundan qabaq daha maraqlı idi. Layıxam, son olaraq sizə 4 ifaçının adını deyəcəm. Onların hər hansı bir ifasını bilirsinizsə, sizdən onu istəyəcəm. Aha, nömrə 1, nəfəs. Tanımıyorum. O adını eşitmişəm, o sosial şəbəkələrdə görmüşəm, elə görmüşəm. Yəni belə, indidən bilirəm, artıq siyahınız nə gedir, siz o siyahını sadalamayın. Mən, yox, mən o siyahdan heç kimin mahnısını zaten İnanın, bilməyəcəm. İnanın, elə deyil, sizə elə deyil. Bizim siyahımız başqa siyahlar kimi deyil. Yaxşı. Nömrə 2. Dilarə Kazımova. Dilarəni mən, o rock qrupu var idi, yadımdan çıxıb adı, bir qız var idi, gitarist. Milk and Kisses, hə. Bax, o ərəfələrdən yadımdadır, çox da bəyənirdim, amma mahnını oxuya bilməyəcəm. Yəni. Şöhrət. Mustafa Ceceli onun mahnısını oxumuşdu, o qədər bilirəm, amma mahnını yadıma sala bilməyəcəm. Nurkan necə, Nurkan bilər bəlkə? Kimi? Şöhrət. Öpüm tonlarlarından. Belə bir mahnıdır. Belə də biliyorum. Qara Dənizdə Ekin Uzunlarla oxudu. Mustafa Ceceli ilə oxudu, duet oxudu. Hə, onun da bir mahnısını tapdı Zahir əvvəl. Hə. Çünki Mustafa'nın yəni sayəsində eşitmişəm deyə onu öncə tanımırdım. Yəni üzrlü saysın. Leyla Ramazanlı. Qalmaqal yazmaq istəyirsən. Leyla Ramazanlı, münasibətimiz yaxşıdır, uzun zamanda onu görmürəm, amma mahnısını yadıma sala bilməyəcəm. Bir zamanlar bir neçə hiti var idi, indi biraz uzaqlaşıb elə bilir. Yenidən qayıtdı. Görürəm, belə çoxdan bir ara gördüm, amma yeni mahnısını işitməmişəm. Və artıq yeməklərimiz hazırdır və sizə deyim ki, sözün əsr mənasında həm isti yeməyimiz, həm salatımız bir restoranda təqdim olunan kimi, düzü mü xəyələ? Çox gözəl, çox gözəl görüntüsü də var. Belə standart bir səbzi aş oldu bizdə, səbzili aş. Lale sayağı oldu da biraz, Lale sayağı, hə. Və sonda artıq... Bunu nə etdim? 3 dənə pomidor, 3 dənə xiyar. Ondan sonra yaşıl alma, üstünə süs olaraq vurdum onu ben, üstünə ceviz, alma, limon koydum, biber. Üstünə gülcə, ama içində şirin biber, ondan sonra ne vardı orada? Alma, bir de yaşıl alma. Bu yeşiller bu. Ha, cəfəri. Cəfəri vurdum, bitti. Cəfəri. O da yarım. Mən sizin hər ikinizə, bax bu pozitiv efirə görə, əhval ruhiyyəyə görə təşəkkürümü bildirəm. Yəni dostlarım olduğunuz üçün demirəm. Estağfurullah, biz təşəkkür edəriz. Sizinlə bir efirdə olmaq həqiqətən xoşdur. Bizə də. Çünki həm səmimi insansınız, həm pozitiv insansınız. Qonaq farkı gəlir, deyirsən, bu efir qutarsaydı, canımız qutarardı da. Düzəyib bizim efirlərimizdə elə bir hələ ki, hadisə olmayıbdır. Amma sağ olun. Arif indi yeməklərin həkisinin dadına baxsın, dadını soruşacaq. Arif dadına baxmır. Arif yeməyini yesin, bilirsin, nə söyləyəcək. Bayaqdan gözləyəcək. Olmuş, olmamış. Efir hatırına deyəcək. Arif, yeməyini də dadına bax, sonda söylə. Mən çox bəyəndim, çünki yeni bir dad gəldi mənə. Açığı mən bu fərqli, bəli. İkimiz də yemək pişirməyi sevirik, ona görə sevə-sevə pişirdik. Belə, çox sağ olun. Nurkan, sizin son sözünüzü alaq bugünlük. Öncəliklə, davet etdiyiniz üçün Kanal S, bütün çalışanları başda, bütün rəhbərliyə çox təşəkkürlər hər kəsə. Efir çox güzəldir. Əsas odur ki, ürəyiniz üçün. Hayırlı olsun, təbriklə, Allah utandırmasın, sağ olun, hər şey üçün. Mən də hər ikinizə təşəkkür edirəm, valla, əllərinizə sağlıq, çox əla. Həqiqətən də çox tatlı var, xan, əla, super. Biz sizə adınızı belə gözəl, möhtəşəm təmə hazırladınız və odur ki, biz gediriksə buna baxmayaraq sizin gözünüz harada olur, Kanal S-də. Çünki hər zaman bura çox istidir, hərarətlidir, möhtəşəmdir və sağ olun ki, bizi hər zaman sona qədər izləyirsiniz. Sağ olun, hələlik. Thank you.
Sen nere yaşa ki, sen nere yaşat ki, olmasın kalanı felek. Sen nere yaşa ki, sen nere yaşat ki, olmasın kalanı felek.